Salam əziz və dəyərli kanal izləyiciləri, M. Haşim Riyaziyyat Məsələləri kitabından izahlara davam edirik. Mövzumuz qalıqlı bölmə, bölünən, bölən, qismət. Bölünən, bölən, qismət bölmənin komponentləridir və qalıq da bölmə əməlində qalır ki, əgər ki, natamam qismət olarsa, yəni bölünən, bölənə tam bölünmədikdə, natamam qismət yaranır və yerdə qalan əlavə qalıq hesab olunur. Bu da bölmənin bir hissəsi hesab olunacaq. Əlbəttə ki, qalıqlı bölmə və bölmə əməlinə aid qaydalar bir xeyli var. Biz çalışmaların izahı zamanı bu qaydaları bir-bir xatırlayarıq. Ona görə də biz çalışmaların izahını izləməyə davam edin. Bu izah zamanı qaydalarla tanış olarsınız. Çalışma nömrə 157. 157 yazır ki, B bölünsün 15 bərabərdir 22 qalıq M bərabərliyində B ədədi ən çox neçə ola bilər? B-nin ən çox olması üçün neynirik? Yəni, B-nin qiymətini tapmaq üçün ümumiyyətlə qaydanı xatırladaq ki, B burada bölünəndir. Bölünəni tapmaq üçün böləni natamam qismətə vurub üzərinə qalığı əlavə etmək lazımdır. Bölən məlum, natamam qismət məlum. Sadəcə qalığı biz müəyyənləşdirəriksə və B-nin ən böyük qiyməti lazımsa, o zaman neynirik? M-ə, yəni ki, qalığa ən böyük qiyməti verməliyik və bilirik ki, qalıq hər zaman böləndən kiçikdir və qalığın ən böyük qiyməti böləndən 1 vahid kiçik olacaq. Ona görə də M-in ən böyük qiyməti də 14 olmuş olacaq. Və B-nin qiymətini tapmaq istədikdə böləni 15-i vurarıq. Natamam qismət 22, üzərinə də 14-ü gələrik. Bu da bərabərdir 330, o da 14, 344 cavabını almış oluruq. Doğru cavab da Y variantında verilib. Davam edirik. 158. 158 yazır ki, B bölünsün 7 qalıqlı bölmədə alına bilən qalıqların cəmini tapın. Əgər ki, ədədi 7-yə bölürüksə, alına biləcək qalıqlar 1-dən 6-ya qədər olacaq. Çünki ən böyük qalıq nədir? 7-dən, yəni ki, böləndən 1 vahid kiçik olacaqdır. O zaman biz 1-dən 6-ya qədər ədədləri nə edirik? Üst-üstə gələrik. 1 üstə gəlir 2, üstə 3, üstə 4, üstə 5 və üstə 6. Bunların cəmini taparıq ki, 21-dir. Düzdür. Hal-hazırda, yəni 7-yə bölmədir ki, 7-yə bölməni yerinə yetirmək, yəni 7-də alına biləcək qalıqların cəmini tapmaq bu üsulla elə də çətin deyil. Əgər ki, bölən 7 yox, 37, 47, 57 və yaxud da 107 olsaydı necə olacaqdı? Bunu, yəni bu cür hesablamaq əlverişli deyil, yəni vaxt itkisi olacaqdı ki, onun üçün də neynirik? Qaydanı xatırladaq. Alına biləcək qalıqların cəmini tapmaq üçün ən kiçik qalıqla ən böyük qalığı toplayıb qalıqların sayına vurub 2-yə bölürük. Bu qaydanı da yaddan çıxartmayın. Ən kiçik qalıq hər zaman, yəni istənilən bir ədəddə ən kiçik qalıq 1-dir. Ən böyük qalıq isə böləndən 1 vahid kiçikdir. Yəni bölən 7 olduğuna görə ən böyük qalıq 6 ola bilər. Bunların cəmini deyir. Vururuq bunların qalıqların sayına. Qalıqların sayı isə həmişə böləndən 1 vahid az olacaq. Yəni ki, 7-yə bölüksə, deməli, qalıq qala biləcək neçə ədəd var? 6 ədəd ola bilər. 6 qalıq qala bilər. Yəni, 1-dən 6-ya qədər hər hansı bir ədəd qalıq qala bilər. Bunların sayına vururuq, 6-ya vururuq. Bu da bərabər, daha doğrusu, bölürük hər zaman 2-yə. Bərabər 1-dən 6-nın cəmi neçə eləyəcək? Yəni, böyük qalıqla kiçik qalıqın cəmi nəyə bərabərdir? Bölənə bərabər olacaq ki, bunu yaddan çıxartmayın. Yəni ki, birinci kiçik qalıq 1-dir, böyük də bundan 1 vahid kiçik olduğuna görə 1 ilə 6-nın cəmi 7-dir. 7-ni vurarıq 6-ya, bölərik 2-yə. Bu da bərabərdir. 42-ni 2-yə bölsək, 21 cavabını almış olaraq doğru cavab da Y variantında verilmişdir. Növbəti çalışma 159. 159-u yaz ki, 13-ə bölmə əməlində natamam qismətin 5 olduğu məlumdur. Bölünənin ala biləcəyi ən böyük qiyməti tapın. Əgər ki, 13-ə bölünübsə, deməli, bölən məlumdur. Natamam qismət məlumdur. Qalığı biz müəyyən edərik və bizdən nəyi soruşur? Bizdən bölünəni istəyir və bölünənin ən böyük qiyməti üçün əgər qalığı biz müəyyən edəriksə, neynirik? Qalığa ən böyük qiyməti verməliyik. Qalığın ən böyük qiyməti böləndən 1 vahid kiçikdir. Yəni, əgər ki, 13-ə böldüksə, ən böyük qiyməti 12-dir. O zaman bölünənin
ala biləcəyi ən böyük qiymət 13 vurulsun 5 üzərinə 12 gələrik bərabərdir 77 edəcək ki, doğru cavab da D variantında verilib. Növbəti çalışma 160-167 yazır ki, 77777 bölünsün 11 bölmə əbəlində qalıqla natamam qismətin cəmini tapın. Əgər 111-ə bölürüksə, neyinirik? İlk 3 rəqəmi götürərik, 777-ni 11-ə bölərik, 7 dəfə bölünəcək, 7-ni düşürdürük, aşağı bölünmür. Hər bölünmədikdə neyinirik? Qismətə 0 əlavə edirik, növbəti rəqəmi düşürdürdü 7, 77 də bölünmədiyinə görə yenə 0 əlavə edirik. Başqa rəqəm olmadığına görə 77 qalıq qalmış olacaq və natamam qismətdə 700 oldu. 700-lə 77-nin cəmini bizdən istəyir, bu deyəcə 777. Cavab da B variantında verilmişdir. Növbəti çalışma 161 yazır ki 31.300.313 ədədinin 313-ə bölünməsindən alınan qismətin ən kiçik 6 qismətin ən kiçik 6 rəqəmli ədədlə fərqi neçədir? İkinci qisməti tapmalıyıq. 313-313-ə bir dəfə bölünəcək. 0 bölünmür, 0 yazırıq bura. Növbəti 0-ı düşürdürük, bölünmür, yenə 0 yazırıq. 3-ü gətiririk, 3 bölünmür, 0 yazırıq. 1-i gətiririk, 31 edir, 31 də bölünmür, 0 yazırıq. Daha sonra növbəti 3-ü düşürdük, 313 bölünür bir dəfə. Neçə elədi? Əlbəttə ki, 100.000 bir cavabını almış olduq və deyir ki, ən kiçik 6 rəqəmli ədədlə fərqi neçədir? Ən kiçik 6 rəqəmli ədəd də 100.000-ə bərabər olacaq ki, bunun da fərqi 1-ə bərabərdir. Doğru cavab da C variantı. Növbəti çalışma 162. Yazır ki, bölünən 267, natamam qismət 12 və qalıq 15 olarsa, böləni tapın. Böləni tapmaq üçün ilk öncə bölünəndən qalığı çıxıb, alınan fərqi natamam qismətə bölmək lazımdır. Yəni, ilk öncə bunu yazaq, 267 bölünsün. Bölən məlum deyil, bərabərdir. Natamam qismət 12, qalıq da neçədir? 15-dir. Biz də deyirik ki, böləni tapmaq üçün bölünəndən ilk öncə qalığı çıxırıq, alınan fərqi natamam qismətə bölürük. Yəni ki, 267-dən 15-i çıxarıq, alınan fərqi bölərik 12-yə. Bu da bərabərdir. 267-dən 15-i çıxsaq, eləcək 252. 252-ni də 17-yə bölmüş olsaq, 20, başlayın. 52. Deməli, 252. 252, burada yazaq da 252 bölünsün 12. 25 bölünəcək 2 dəfə. Neçə qalacaq? 21. Bəli, 21 doğru cavab da Y variantında verilmişdir. Davam edirik. Növbəti çalışma 163. Yazır ki, 6-ya böldükdə qalıq və qisməti eyni olan ədədlərin cəmi neçədir? Qalıq və qisməti eyni olan nə deməkdir? Məsələn ki, ədədə böldük, bir dəfə bölündü, qalıqda nə qaldı? Bir qalmış oldu. İki dəfə bölündü, qalıqda iki qaldı. Bax, bu ədədlər əgər ki, necə olacaq? Bu qaydanı bir xatırlayaq, yəni qaydanı öyrənək, daha sonra da çalışmanı həll eləyərik. Hər hansı bir ədədi aya bölürüksə, qalıq və qisməti eyni olan ədədlərin ən kiçiyi adam bir vahid böyük, yəni ki, əgər 6-ya bölürüksə, deməli, ən kiçik ədəd neçədir ki, 7-dir ki, bunu 6-ya böləndə qalıq və qismət eyni olacaq. Ən böyüyü isə A-nın kvadratının bir vahid əskiyidir. Yəni ki, 6-ya bölürüksə, o zaman 6-nın kvadratından, yəni 1 çıxarıq, 6 dəfə 6, 36, bundan bir 35. Deməli, ən böyük ədəd, ən kiçik ədəd 7-dir ki, bunu 6-ya böləndə 1 dəfə bölünəcək, qalıqda 1 qalacaq. Ən böyük də 35-dir ki, bunu neynəyərik? Əlbəttə ki, 6-ya böləndə 5 dəfə bölünəcək, qalıqda 5 qalmış olacaq. Bizə hər zaman böyük və kiçiyi lazımdır. Digərlərin, yəni bizdən soruşmadığına görə bizə cəm lazımdırsa, yəni ardıcıl ədədlərin cəmini tapmaq üçün
səmərəli üsuldan istifadə edirdi ki, yuxarıda da o üsulu tətbiq elədik. Bu da ardıcıl ədədlər olacaq, çünki 7 vahid arta-arta davam edəcək. 7, 14, 21, 28, 35. Ardıcıl ədədlərin cəmini tapmaq üçün kiçik ədədlə böyük ədədin cəmini onların sayına vurub bölürük 2-yə. Sayı da ki, hər zaman əgər 6-ya bölürüksə neçə olacaq? 5 olmuş olacaq və nə edirik? 7 ilə 35-i toplayarıq. Vurarıq bunların sayı 5-ə, bölərik 2-yə bərabərdir. 7-dən 35-in cəmi 42, 42-ni 5-ə vursaq, bölsək 2-yə, 210, 210-da 2-yə böləndə 105 cavabını alarıq. Deməli, bu ədədlərin cəmi 105-ə bərabərdir. Cavab da C variantında verilmişdir. 164-də yazır ki, ABC 0, ABC bölünsün, ABC bərabərdir. X qiymət Y, qalıq Y, X üstəgəl Y nəyə bərabərdir? İlk öncə ABC-ni, əgər ABC-yə bölürüksə, bir dəfə bölünəcək. 0 ABC-yə bölünmür, 0 yazırıq. A ABC-dən kiçikdir, 0 yazırıq. B-ni də gətiririk, bu da bölünmür, 0 yazırıq. ABC, ABC-yə bir dəfə bölünəcək. Əlbəttə ki, belə deyək də, qalıq qalmadığına görə qalığın yerində 0 yazmış oluruq. 0 ilə cəmin istəyir bizdən və neçə olacaq? 10.001 cavabını almış o ki, 10.001 cavabı da C variantında verilmişdir. Davam edirik 165. Deyir ki, ədədi 61-ə böldükdə alına biləcək qalıqların cəmi neçədir? Ədədi 61-ə bölürüksə, əlbəttə ki, yenə də yuxarıda olduğu kimi ən kiçiklə, 1 ilə ən böyük qalıq neçədir? 60. Cəmləyirik. Vururuq. Bunların sayı 61-dən 1 vahid azdır, yəni 60-a. Hər zaman bölürük 2-yə. Bu da bərabərdir. 1 ilə 60-ın cəmi edəcək 61. Vurulsun 60, bölünsün 2. Yəni, 61 bir dəfəlik də yaza bilər ki, biz artıq bilirik ki, ən böyük qalıqla ən kiçik qalığın cəmi bölənə bərabərdir. Və bunu yaddan çıxartmayaq. Ən kiçik qalıqla ən böyük qalığın cəmi bölənə bərabərdir. Yəni 61-dir. 61-ə bərabər olacaq. 61-i eynəyərik. 60-a vurub 2-yə bölərik. Bu da bərabər deyəcək. 600, 62 kəbəsi 30, 30-u da 3 dəfə 61, 183, 183. 183 eləyəcək isə bir dənə də 0 yazırım. 1830 cavabı D variantında verilmişdir. Əlbəttə ki, bölmə və vurma varsa, ilk öncə bölməni yerinə yetirə bilərik ki, bölmə ilə vurmanın yerini dəyişə bilərik. Heç bir problem yoxdur. 166-da yazır ki, 10-dan 50-yə kimi 7-yə bölündükdə qalıqda və qismətdə eyni ədəd alınan bütün ədədlərin cəmini tapın. Yəni, burada 7-yə bölürüksə, bilir ki, ən kiçiyi 8-dir. Amma bu, 10-dan kiçik olduğuna görə 8-dir ki, bunu 7-yə böləndə qalıq və qisməti eyni alır. Ona görə də biz 8-dirsə, növbəti 8 vahid böyük olacaq. Neçə olacaq? 16. Deməli, ən kiçiyi 16-dır. Ən böyüyü neçədir? 7-nin kvadratından 1 vahid əski, yəni 48 olacaq. Bunların cəmini ümumi sayı 7, əgər 7-yə bölsə qalıq, bağışlayın, sayı 7-dən 1 vahid az, yəni 6 olacaq ki, 1-in saymadıq, çünki 10-dan kiçik olduğuna görə, onu saymadığına görə 5-ə vurarıq, hər zaman 2-yə böldüyümüz kimi 2-yə bölürük. 16 ilə 48-in cəmi 3, 64, 64-ü də 5-ə vuranda 320, 320-i də 2-yə bölsək, əlbəttə ki, 160 cavabını almış olaraq doğru cavabda Y variantında verilmişdir. 167 yazır ki, ədədi 70-ə bölsək qalıqda 26 alınır. Bu ədədi 7-yə bölsək qalıqda neçə alınacaq? Əlbəttə ki, bizdən sadəcə qalıqda neçə alınacaq deyirsə, 70-ə bölürüksə bu ədəd 7-yə də bölünmüş olacaq. Çünki 70 özü 7-yə bölünmüş olur. Bizdən qalığı istəyirsə, 70-ə böldükdə 26 qalıq qalır. Çünki 26 70-dən kiçikdir. Amma 7-yə böldükdə 26 qalıq qalına bilməz. Çünki 26-nın özü, yəni qalığın özü də bölənə bölündüyünə görə 26-nı bölərik 7-yə neçə alınacaq? Yəni bizə natamam qismət yoxdur. Alınan qalıq həmin o 7-yə bölündükdə alınan qalığa bərabər olacaq ədədi. Bu da bərabərdir. 3 dəfə bölündü. Qalıq neçə qaldı?
5 qalmış oldu. Deməli, əgər ki, ədədi 70-ə bölsək, qalıqda 26 alınırsa, bu ədədi 7-yə böldükdə qalıqda neçə qalacaq? 5 qalmış olacaq ki, cavabda C variantı. Yəni, bir sözlə, əgər 70 7-yə bölünürsə, sadəcə qalığı, alınan qalığı bölərik həmin o kiçik ədədə. Burada qalıq neçə qalarsa, deməli, həmin ədədi də 7-yə böləndə eyni qalıq qalmış olacaq. Davam edirik. Növbəti çalışma 168. Yazır ki, ədədi 80-ə bölsək, qalıqda 36 alınır. Bu ədədi 10-a bölsək, qalıqda neçə alınacaq? Yenidə 80 10-a bölündüyünə görə, deməli, bu ədədi 10-a bölsək, yəni bölünəcəkdi, əgər ki, qalıq qalmasaydı 80-ə böləndə, ona da bölünəcəkdi. Amma ki, qalıq 80-ə böləndə qalıq 36 alınırsa, deməli, biz 36-nı 10-a bölərik. Burada alınan qalıq həmin ədədi də 10-a böldükdə alınan qalığa bərabər olacaq ki, qalıq neçədir? 6 olur ki, deməli, doğru cavab da D variantında verilmişdir. Qalıq 6 olacaq. Növbəti çalışma 169 yazır ki, ədədi 21-ə bölsək, qalıqda 16 alınır. Bu ədədi 7-yə bölsək, qismət necə dəyişir? Qismətin necə dəyişməsi? Bildirim ki, bölünənlə qismət eynidir. Yəni, bölünən neçə dəfə artsa, qismət də həmin dəfə artar. Bölünən neçə dəfə azalsa, qismət də həmin dəfə azalacaq. Amma bölənlə qismət tərs mütənasibliyi təşkil edir. Bölünən neçə dəfə artırsa, qismət həmin qədər azalır. Bölən neçə dəfə artırsa, qismət həmin dəfə nə olur? Azalır. Amma bölən neçə dəfə azalırsa, qismət həmin dəfə artır. Burada da 21-dir. Bölən oldu 7. Deməli, qismət nə olacaq? Artacaq. Neçə dəfə artacaq? 21, 7 neçə dəfə azaldı? Neçə dəfə azaldı? 3 dəfə azaldı. Deməli, qismət 3 dəfə artar. 3 dəfə artar. Artar. Bir də 16 var ki, axı biz ona, burada qalıqda 16 alınır. Bu 16-nın da özünü də, əgər 21-ə böyüksə, burada 16 niyə alınır? Çünki 16 21-dən kiçik, amma 7-yə böləndə 16-dan böyük olduğuna görə, bu 16-nın içində də neçə dənə 7 var? Əlbəttə ki, 16-nı da bölərik 7-yə. 2 dəfə bölünəcək, deməli, bir dənə də 2 vahiddə və 2 vahiddə artacaq. Yəni, axı, o da qismətə əlavə olunur. 3 dəfə artar və 2 vahid. Yəni, 3 dəfə, daha doğrusu ardında gərək yazaydı ki, 3 dəfə və 2 vahid artar. Doğru cavabı buydu. 3 dəfə və 2 vahid artar. Doğru cavab Y variantında verilib. 170-də yazılır ki, ədədi 15-ə bölsək, qalıqda 10 alınır. Bu ədədi 5-ə bölsək, qalıqda neçə alınacaq? Əgər ki, 15-ə bölüksə, bu ədəd 5-ə bölünür, sonra qalığı da özünü də 5-ə bölüksə, qalıq özü də 5-ə tam bölünür. Ona görə də qalıq qalmaz, cavab da Y variantı. Onu 5-ə böləndə qalıq qalmırsa, deməli, həmin ədədi 5-ə bölüksək, qalıq qalmaz. Yəni, ədəd 15-ə bölündüyünə görə 5-ə bölünür. Yəni, qalığın da neynirdik, bölürdük. Burada qalıq neçə qalsaydı, o qədər qalıq qalardı. Qoyulucu qalmadı, deməli, qalmayacaq. 9.900.999 bölünsün 99. Qalıq plus qismət nəyə bərabərdir? Bölürük, 99 bölünəcək bir dəfə. 0 bölünmür, bura 0 yazırıq. 0 bölünmür, bura 0 yazırıq. 9 bölünmür, bura 0 yazırıq. Gətirik, 99 nə olacaq? Bir dəfə bölünəcək, yazdıq. 9-u düşürdürük, artıq bu bölündü, bunu da üstündən getdik. 9-u düşürdürük, bölünmür, 0 yazırıq və 9 qalıq qalmış olacaq. Qalıq və qismətin cəmi, bunu da toplasaq, bərabər də neçə edəcək? 100.019 cavabını almış olarıq. 100.019 hansı variantda var? 100.019 cavabı da A variantında verilmişdir. Növbəti çalışma 172. Yazı ki, 4-ə bölünükdə qalıq 2, 5-ə bölünükdə qalıq 3, 6-ə bölünükdə qalıq 6 alınır. Ən kiçik ədəd hansıdır? Əgər ki, 4-ə, 5-ə, 6-ə bölündükdə qalıqlar 1 vahid arta-arta, yəni 4-ə bölündükdə 2, 5-ə bölündükdə 5 1 vahid böyükdür, qalığı da 1 vahid artırsa, biz nə edirik? 4, 5 və 6 üçün ortaq bölünən tapırıq ki, bu neçə edir? 6-mış. Deməli, hər biri üçün, belə deyək də, biraz
buna aydınlıq gətirir. Məsələn, 4-ə bölünsə qalıq, qalıqda 2 qalır. 2 də olsaydı bu ədəd 4-ə bölünəcəkdi. 5-ə bölündükdə qalıq 3, qalıqda 3 qalır. Deməli 3-ün üstünə 2 də gəlsəydi 5-ə də bölünərdi. 6-ya bölündükdə qalıqda 4 alınır. 4-ün üzərinə 2 gəlsəydi, yəni belə deyək də 2 vahiddə artsaydı bu ədəd nə olacaqdı? Bu ədəd 2 vahiddə bunu böyütsəydik 4-ə də bölünərdi. 5-ə də bölünərdi, 6-ya da bölünərdi. Bu da olacaqdı 60. Deməli bu ədəd 60-dan 2 vahid kiçikdir. Çıxırıq 2 bərabər neçədir? 58-dir. Həqiqətən də 58-i 4-ə böləndə qalıqda 2, 5-ə böldükdə qalıqda 3, 6-ya böldükdə qalıqda 4 alınır ki, cavab da B variantında verilir. 173. Yazır ki, Murad Vəldən 23 yaş böyükdür. Muradın yaşını Vəlinin yaşına bölsək, yəni tamam qismət 5, qalıq 3 alınır. Murad neçə yaşındadır? Murad Vəlidən 23 yaş böyükdür. İlk öncə qeyd edirik. Bu oldu Murad, bu da oldu Vəli. Vəlinin neçə yaşı var ki, Murad ondan 23 yaş böyükdür? Bilmirik. X yaşı var. Onda Murad bundan 23 yaş böyüksə, X üzə gəl 23 olacaq. Deyir ki, Muradın yaşını Vəlinin yaşına bölsək. Muradın yaşı neçədir? X üzə gəl 23-ü. Bölsək, Vəlinin yaşı X-ə. Bunu bir yerdə çünki yazmalıyıq. Bölsək X-ə nə alınacaq? Deyir ki, natamam qismət 5, qalıqda da 3 alınmış olacaq. Qalıqda 3 olacaq. Və bizdən soruşur ki, Murad neçə yaşındadır? Murad burada nədir? Muradın yaşı bölünəndir. Bölünəni də tapmaq üçün böləni natamam qismətə vurub üzərinə qalığı gəlir. Yəni ki, X üstə gəl 23 bərabərdir. X-i 5-ə vurarıq, yəni 5X üstə gəl, qalığı da gəlir 3. Buradan da 5x-dən x-i çıxarıq, qalacaq 4x bərabərdir. 23-dən də 3-ü çıxarıq, edəcək 20. X də bərabər olacaq neçəyə? 5-ə. X 5-dirsə bizdən Muradın neçə yaşı var? Bu Vəlinin yaşıdır x, 5-dir. Muradın yaşı da x üstə gəl 23, yəni ki 28 yaşı var. Doğru cavab da D variantında verilmişdir. 174. Yazır ki, nisbəti 3 olan 2 ədədin fərqi 18-dir. Bu ədədlərin cəmini tapın. Nisbəti 3 olan nə deməkdir? Yəni, biri digərindən 3 dəfə böyükdür. Nisbət bölmək deməkdir. Yəni, böyüyünü kiçiyinə bölsək, qismətdə 3 alınmış olacaq. Bu deməkdir ki, nisbəti 3-dürsə 2 ədədin, bir ədəd digərindən 3 dəfə böyükdür. Onda birinci ədəd x-dirsə, ikinci ədəd nə olacaq? 3x olmuş olacaq. Bundan 3 dəfə böyükdür. Və deyir ki, bu 2 ədədin fərqi neçədir? 18-dir. 3x-dən eyniyəli çıxarıq x-i, bu fərq 18-ə bərabərdir. Buradan da 2x bərabərdir, 18 olarsa x də bərabərdir, 9 cavabını almış olur. X 9-dursa, onda 3x-də neçədir? 27-dir. Bunların cəmi bizdən istənilirsə, bu da eləyəcək 36, doğru cavab da C variantında verilib. 175-də yazır ki, 2 ədədin nisbəti 3-dür. Böyük ədədin üzərinə 2 gəlib, kiçik ədədin üzərinə 3 gəlsək, bu ədədlərin nisbəti 2 olar. Bu ədədlərin cəmini tapın. 2 ədədin nisbəti 3-dürsə, yenə də kiçiyi x-dirsə, böyüyü nədir? 3x-dir. Deyir ki, böyük ədədin üzərinə 2 gəlib, 3x-in üzərinə neynəsək, 2 gəlsək, olacaq 3x üstə gəl, 2 olacaq. Kiçik ədədin üzərinə 3 gəlsə, kiçik ədəd x-dir üzərinə 3 gəlsə, x üstə gəl, 3 olacaq. Və deyir ki, bu ədədlərin gəlsək, bu ədədlərin nisbəti, yəni ki, bu ədədləri böyüyünü kiçiyinə bölsək, nə olacaq? Nisbəti 2 olacaq. Böyüyü 3x üstə gəl 2-dir. 3x üstə gəl 2-ni bölsək, yəni bu bir yerdə bir ədəddir, bölsək, x üstə gəl 3-ə bərabərdir, deyir ki, nisbəti 2 olacaq, yəni ki, qismətdə 2 alınmış olacaq. Əlbəttə ki, biz bilirik ki, məhsul bölünəni tapmaq üçün böləni neyin edirik? Qismətə vurmuş oluruq. Yəni ki, 3x üstə gəl 2 bərabərdir. X üstə gəl 3-ü vurarıq 2-yə. Buradan da 3x üstə gəl 2 bərabər olacaq. X-i 2-yə vursaq 2x üstə gəl 3-ü də vuranda 6. 3x-dən 2x-i çıxsaq alacaq, x bərabərdir, 6-dan 2 çıxanda 4 edir. Deməli, ədədlərdən biri 4-dür, digərindən isə də 12-dir. Bunların cəmi neçə eləyəcək? Əlbəttə ki, cəmi 16 cavabını alır ki, burada da D variantı da verilib. 176.
Yazır ki, iki ədədin cəmi 40-dır. Böyük ədədi kiçik ədədə bölsək, natamam qismətdə 5, qalıqda 4 alınır. Bu ədədlərin fərqi neçədir? Qaydanı deyir. İki ədədin cəmi məlumdur. Ədədlərdən birini x götürsək, digərini cəm çıxılsın x götürmüş oluruq. Məsələn, deyək ki, iki ədədin cəmi 40 olsaydı və bu ədədlərdən biri desəkdir ki, 25-dir. Axı cəm 40-dır, o zaman digərini nə edərdik? 40 çıxılsın 25 yazıb tapa bilərdik. Yəni ki, neçə eləyəcəkdi? 15 eləyəcəkdi. Amma indi deyirik ki, iki ədədin cəmi 40-dır, amma ədədlərin heç biri məlumdur isə, məsələn, birini x götürsək, digəri nə olacaq? 40 çıxılsın x kimi götürə bilərik. Burada məsələn, böyüyün deyək ki, x götürdük. Heç fərqi yoxdur. Böyüyünü x götürsək, kiçik də olsun, 40 çıxılsın x olsun. Bu cür də saxlayaq. Deyir ki, böyük ədədi kiçik ədədə bölsək, yəni x bölünsün kiçik ədəd 40 çıxılsın x. Bərabərdir neçə eləyəcək? Qismət 5, natamam qismət 5. Qalıqda da 4 alınır. Qalıq da oldu neçə? 4 olundu. X-i tapmalıyıq. O da yəni x bərabərdir. 40-ı nəyə? 40 çıxılsın x-i vurarıq 5-ə. Yazırıq ki, 40 çıxılsın x vurulsun 5. Üzərinə də qalığı gələrdik, 4-ü gəlmiş olardı. Yazırıq x bərabərdir. 40-ı 5-ə vursaq 200, çıxılsın 5x, üstə gəl neçə? 4. Buradan 5x digər tərəfə keçəcək, toplanılacaq, çünki çıxmadı, müsbət x-dən toplanmış olacaq. Olacaq 6x bərabərdir 200, 4 cavabını almış olarıq. Buradan da x bərabərdir 26-ya 3 dəfə, 24-də 4 dəfə, 34. X oldu neçə? 34. Onda 40 çıxılsın. X də bərabər neçə eləyəcəkdir? 6 eləmiş olacaq. Bizdən sonra bu ədədlərin fərqi neçədir? 34-dən çıxarıq 6-nı, bərabərdir 28. Cavab da Y variantında verilmişdir. 177 yazır ki, iki ədədin fərqi 32-dir. Böyük ədədi kiçik ədədə bölsək, natamam qismətdə 7, qalıqda 2 alınır. Bu ədədlərin cəmini tapın. İki ədədin fərqi 32 nə deməkdir? Yəni, biri digərindən 32 vahid böyükdür. Əgər kiçik x-dirsə, digəri neçə olacaq? X üstəgəl 32 olmuş olacaq. Böyük ədədi kiçik ədədə bölsək, böyük ədəd x üstəgəl 32-ni bölsək kiçik ədədə x-ə. Natamam qismət 7, qalıqda da 2 almış olarıq. Və deyirik ki, bölünəni tapmaq üçün x üstəgəl 32 bərabərdir. X-i 7-yə vurarıq, yəni böləni vurarıq natamam qismətə 7-yə 7x üstəgəl 2. 7x-dən x-i çıxarıq, qalacaq 6x bərabərdir. 32-dən də 2 çıxarıq, 30. X-də bərabər olacaq neçəyə? 5-ə. X 5-dirsə, onda x üstəgəl 32 də eləyəcək, 37. Bunların cəmi də neçəyə bərabər olacaq? 42-yə bərabər olmuş olacaq. Doğru cavab da D variantında verilib. 178. Yazılı ki, rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmli ədəd 4-ə bölünür. Bu ədədin rəqəmlərinin cəmini tapın. Rəqəmləri müxtəlif ən böyük 3 rəqəmli ədəd neçədir? 980 neçə olacaq? Əlbəttə ki, 9 götürdük, rəqəmlər 9 daha başqa 9 götürəm, 8 götürdük. Görək ki, 4-ə bölünmə əlaməti nədir? Son 2 rəqəmin əmələ gətirdiyi ədəd 4-ə bölünürsə. Əlbəttə, 88 bölünür, amma 8, 2-dən 8 yazıla bilmərik. Növbəti nə olacaq? 84 olacaq. 84. Ən böyüyü neçə? 984-dür. Bunu da rəqəmlərinin cəmin istəyirsə, 21 cavabı hansı variantda var? A variantı. 179-da yazılır ki, rəqəmləri müxtəlif ən kiçik 4 rəqəmli ədədi ədəd 5-ə bölünür. Bu ədədin rəqəmlərinin cəmini tapın. 5-ə bölünmə əlamətləri nədir? Sonu 0 və 5-lə qurtaran bütün ədədlər 5-ə qalıqsız bölünür. Rəqəmləri müxtəlif olan ən kiçik 4 rəqəmli ədəddən söz gedirsə, bu nə olacaq? 1-i yazdıq, 0-ı yazdıq, 2-ni yazdıq. Sonuncusu yazanda nə etməliyik? Ən kiçik yazmalıyıq və rəqəmləri müxtəlif olsun deyirsə, biz artıq bura 0 yazmalıyıq ya da 5 yazmalıyıq, 0 yaza bilmək, çünki yazmışıq bir dəfə 5 yazarıq, neçə elədi? 1025, bunun da rəqəmlərinin cəmi eləcək 8, cavab da Y variantında verilib. 180-də yazır ki, rəqəmləri müxtəlif
ən böyük 3 rəqəmli ədəd 9-a bölünür. Bu ədədin rəqəmlərinin cəmini tapın. 9-a bölmə əlaməti nədir? Rəqəmlərinin cəmi 9-a qalıqsız bölünürsə, bu ədədin özü də 9-a qalıqsız bölünmüş olacaq. Rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmdən söz gedir. Yəni, ən böyük 3 rəqəmli yazırıqsa, ən böyük rəqəmlərdən təşkil olunacaq. 9 yazdıq, 8 yazdıq və bura nə yazmalıyıq ki, rəqəmlərinin cəmi 9-a bölünsün. Yəni biz bura 9-dan 8-in cəmi 17-dir. Üzərinə yalnız 1 gələ bilər ki, bu da neçə edəcək? 18 eləməli ki, bölünsün. Deməli 981. Və bu ədədin rəqəmlərinin cəmi 18 olacaq ki, cavab da C variantı. Ümumiyyətlə, yəni heç buna baxmasaq, rəqəmləri əgər 9-a bölünürsə, rəqəmlərin cəmi 16 ola bilməz, 17 ola bilməz, 19 ola bilməz, 20 ola bilməz, yeganə 18 olacaq. 181 yazır ki, bölünəni və böləni 3 dəfə artırsaq, natamam qismət və qalıq necə dəyişəcək? Qaydanı xatırlayıram. Bölünən və böləni eyni dəfə artırsaq və ya azaltsaq, qismət dəyişməz, qalıq artar və ya azalar. Əgər artırırıqsa, həmin dəfə artar, neçə dəfə azalırıqsa, qalıq həmin dəfə azalmış olacaq. Burada da əgər 3 dəfə artırırıqsa nə olacaq? Qismət dəyişməz, amma qalıq 3 dəfə nə olar? Artar. Harda yazılıb qismət dəyişməz, qalıq 3 dəfə artar C variantında verilmişdir. Yazır ki, 88 bölünsün A, bərabərdir B, qalıq 3. A və B natural ədədlər olarsa, A üstəgəl B cəmi ən az neçə olacaq? Ən az olması üçün neyirik? Biz neçə götürməliyik? 88-i əgər ki, A-ya bölürüksə, qalıq qalırsa, biz burada qalığı 3 götürmüşüksə, neynəməliyik? Əlbəttə ki, bölən nə qədər kiçik olarsa, o zaman A-yla B-nin cəmi də kiçik olmuş olacaq. Burada əgər 3 yazmışıqsa qalıq, A-nın yerinə 4 yazsa, 82-i 4-ə bölsək, qalıq qalmayacaq. Ona görə də A-nın yerinə neçə yazarıq? 5 yazmış olarıq və 88-i 5-ə böləndə 16 dəfə bölünür. Qalıq da 17 dəfə bölünür. Qalıq da neçə qalır? 3 qalır, düzdür. Deməli, 17 dəfə bölünürsə, B-də 17 olacaq. Bunların 12 yazdım. Cəmi də 22-yə bərabər olacaq ki, cavab da B variantında verilmişdir. Davam edirik. Növbəti çalışma 183. Yazır ki, A bölünsün 13 bərabərdir X qalıq 3. B bölünsün 13 bərabərdir Y qalıq 7. C bölünsün 13 bərabərdir Z qalıq 3. A üstəgəl B üstəgəl C bölünsün 13 bərabərdir M qalıq neçə olacaq? Qalığı tapın deyir. Gəlin belə bir qaydanı xatırlayaq ki, ədədlərin hər biri A ədədinə qalıqlı bölünürsə, bu ədədlərin cəmi A ədədinə o zaman qalıqsız bölünər ki, qalıqların cəmi alına bilən, yəni bu ədədləri böldükdə alına bilən qalıqların cəmi A ədədinə qalıqsız bölünsün, yəni ki, A ədədinin misilləri olsun. Həqiqətən də biz burada alınan qalıqların cəminə baxanda neçə edəcək? 13. 13 də 13-ə nə olur? Qalıqsız bölündüyünə görə, deməli, bu ədədlərin cəmi, yəni A üstəgəl, B üstəgəl, C 13-ə bölündükdən neçə alınırsa alınsın, qalıq qalmaz, qalıq 0 olacaq, qalıq qalmaz Y variantında verilib. 184. Neçəsi 2 ardıcıl tək ədədin cəmi ola bilməz? Neçəsi 2 ardıcıl tək ədədin cəmi ola bilməz? Bir-bir ki, ardıcıl tək və cüt ədədlər arasında 2 vahid fərq var. Əgər ki, 2 ardıcıl ədədin cəmini onların sayına, yəni 2-yə bölsək, bu tək ədədlər arasında olan cüt ədədi almış olarıq. Yəni ki, biz bu ədədləri 2-yə böldükdə hansında ki, cüt ədəd alınacaqsa, deməli bu 2 ardıcıl tək ədədin cəmidir. Yəni ki, çünki tək ədədindən, məsələn, deyək ki, 2 tək ədəd neçədir? Məsələn, 3 ilə 5. Bunların cəmi 8 eləyir. Biz 8-i bölsək 4-ə, başda 4-ə deyirəm, 2-yə bölsək, 4 almış oluruq. 4 nədir? 3 ilə 5-in arasında yerləşən cüt ədəddir. Əgər ki, biz bu alınan ədədlərin cəmini, yəni burada verilmiş ədədləri 2-yə böldükdə cüt ədəd alırıqsa, deməli, bu 2 ardıcıl tək ədədin cəmidir. Cüt ədəd yox, tək ədəd alırıqsa və yaxud da qalıqlı bölünürsə, qalıqlı bölünməsi üçün
tək ədədlər olmalıdır. Hamısı cüt ədəddir, hamısı ikiyə bölünəcək. Yəni tək ədəd alsaq ola bilməz. Hansında ki tək ədəd varsa onu özümüzün qeyd edirik. 142-ni ikiyə bölsək 71 eləyir. 71 tək ədəd olduğuna görə ola bilməz. Bir dənə burada yazılıb plus. Yəni 1 100% var. 244-ü ikiyə böləndə neçə eləyəcək? 122. 122 nədir? Cüt ədəddir, ola bilər. Yəni ki, ola bilməzin üstündə yəni xətt çəkək ki, ola bilməz. 248-i nə edəsək? 2-yə bölsək 124, bu da ola bilər. 420-ni nə edirik? 2-yə bölsək 210, bu da ola bilər. 582-ni 2-yə bölsək eləyəcək 291. 291 isə tək ədəddir, deməli ola bilməz. Üstə gəl, bir dənə də bir gəldik. 580-i bölsək 290 alınır. Ola bilər. Bizə ola bilməzlər lazımdır. 360-ı 2-yə bölsək 180 alınır ki, bu da ola bilər. Cəmi 2 dənə oldu. Doğru cavab da B variantında verilir. Növbəti 185. 185-də yazılır neçəsi 3 ardıcıl cüt ədədin cəmi ola bilməz. Ardıcıl cüt və ardıcıl tək ədədlərin sayı tək sayda olarsa, bunların cəmini onların sayını, yəni tək sayda olarsa, 3 olarsa, 5 olarsa, bu da tək sayda 3 dənədir. Onların cəmini onların sayına bölsək, ortada duran ədədi almış olarıq. Yəni belə deyək də statistik ədədi orta kimi hesablamış olsun. Yəni bu ədədlərdən ortancılını almış olarıq. Ona görə də neyirik? Əgər ki neçəsi 3 ardıcıl cüt ədədin cəmi ola bilməz deyilsə, biz əgər bunu 3-ə böldükdə hansında cüt ədəd alırsa bu ola bilər. Hansında tək ədəd alırsa ola bilməz. Yəni cütdürsə cüt olacaq. Tək isə təkdir deməli. 723-ə bölsək 72-ni 3-ə böləndə 24 eləyir. 240 cütdürsə deməli ola bilər. Ola bilməzlər bizə lazımdır. Ola bilər. 144 3-ə bölünsə eləyəcək 48. 48 nədir? Cütdür. Bu da ola bilər. 248 ümumiyyətlə 3-ə bölünmür. Ola bilməz. Üstündən xətt çəkdi. Bir dənə plus yazırıq. Bir plus yazırıq. 420 3-ə bölsək eləyəcək 140 eləyir. 144 ədəddir. Ola bilər. 581 14 eləyir rəqəmlərinin cəmi. Çünki 3-ə bölünməni də bilmək ki, 3-ə bölünmə əlaməti nədir? Rəqəmlərinin cəmi 3-ə qalıqsız bölünmürsə, bu ədəddə 3-ə qalıqsız. Deməli, bölünmürsə, deməli, ola bilməz. Üstündən xətt çəkirik, bir dənə də plus ola, yazırıq. 580 rəqəmlərinin cəmi neçədir? 13-dür. 13-də 3-ə bölünməz. Bu da ola bilməz. Plus bir dənə də 1 yazdıq. 60-ı da böləndə cüt olur. Deməli, ola bilər. Neçədən oldu? 3-dən oldu. Doğru cavab da C variantı. Keçirik 186-ya. 186-da yazır ki, neçəsi 4 ardıcıl tək ədədin cəmi ola bilməz. 4 ardıcıl tək ədədin cəmi ola bilməz deyiriksə, biz bilirik ki, 4-ə bölünmə əlaməti nədir? Son 2 rəqəmi 0 və ya son 2 rəqəmi əmələ gətirdiyi ədəd 4-ə qalıqsız bölünürsə, bu ədəd də 4-ə qalıqsız bölünmüş olacaq. Biz bilirik ki, 4 ardıcıl tək ədədin cəmi həm də 8-ə qalıqsız bölünür. 8-ə bölünmə əlamətləri də odur ki, son 3 rəqəmi 0-la qutararsa və ya son 3 rəqəmin əmələ gətirdiyi ədəd 8-ə qalıqsız bölünürsə, deməli bu ədəddə 8-ə qalıqsız bölünür. Ümumiyyətlə, burada 3 rəqəmlidir. Əgər bu ədədlər 8-ə qalıqsız bölünürsə, deməli bu 4 ardıcıl tək ədədin cəmi olar. Hansı ki, bölünməsə, deməli, cəmi ola bilməz. 142. 142 ilk öncə görək 4-ə bölünürmü? 42 4-ə bölünmədiyinə görə, ümumiyyətlə, bu 8-ə də bölünməyəcək. Bu ola bilməz. Ola bilməzsə, bir dənə 1 yazmış olduq. Daha sonra 244. 244 əlbəttə ki, nə olacaq? 4-ə bölünəcək. Amma əgər 8-ə bölünmürsə, bu ardıcıl tək ədədin cəmi ola bilməz. 244 8-ə bölünmüş. 240 bölünür, 44 bölünmür. Deməli, bu da ola bilməz. Plus bir dənə də 1 yazırıq. 248 isə bölünür. Həm 4-ə bölünür, həm də 8-ə bölünür. Bu ola bilər. 420 4-ə bölünür. Amma 8-ə bölünmür. Bölünmürsə, deməli, ola bilməz. Bir dənə də plus yazırıq bura. 582 582 Heç 4-ə bölünmür, onda 8-ə də bölünməyəcək. Yəni, 4-ə, əgər bu ədəd
4'e bölünmürsə, deməli 8-i də bölünmüş olmaz. Yəni bu arzul tək ədədin cəmi ola bilməz. 8-i bölünməyəcək, daha doğrusu yox, daha doğrusu bu belə deyək də 8-ə bölünən ədəd 4-ə də mütləq bölünməlidir. Əgər 4-ə bölünmürsə, yəni bunun 8-ə bölünmə şansı yoxdur. Onu da üstündən xətt çəkirik, neçəsinin üstündən xətt çəkdik? 582 ola bilməz. Bəli, üstə gəl bir dənə də bir yazdıq. 580. 580 80 4-ə bölünür. 580-in 4-ə bölünməsi üçün əlbəttə ki, 8-ə bölünməsi, 580 8-ə bölünmür. 8-ə bölünmədiyinə görə, yəni belə deyək də 560 bölünür. Orada 20 qalacaq. 20 8-ə bölünmədiyinə görə bu da olmaz. Plus bir dənə də olmazların üstünə xətt çəkdik. 360 əlbəttə 360 4-ə bölünür, 8-ə də bölünür. Bəli, bölünür 368-ə, çünki 320 bölünür. Orada 40 qalır, 40 da bölündüyünə görə bölünür. Neçə dənəsi bölünmədi, ola bilməz oldu. 5 dənəsi doğru cavabda Y variantında verilmişdir. Məsələlərin məqsədi nədir? Yəni bu nə üçün verilib? Burada yəni bölünmə əlamətlərini bilmək üçündür. Yəni 2-yə hansı ədədlər bölünür, necə olacaq, neçəsi 3 ardıcıl cüt ədədin cəmi ola bilməz. 2 ardıcıl tək ədədin cəmi həm də neçəyə bölünmüş olur? 4-ə bölünmüş olur. Yəni buradan bu cürdə hesablaya bilərdik ki, əgər bu ədədlər 4-ə bölünürsə, bəli 44 bölünür ola bilər, 48 bölünür ola bilər, 420 bölünür ola, yəni 20-80 bölünürsə, yəni 2 ardıcıl tək ədədin cəmi, bunu da deyim ki, yəni bu şəkildə hesablamış olsaydıq 4-ə bölünür. Çünki 2 ardıcıl tək ədədin cəmi 2-yə də bölünür. Əgər bunlar 2 ardıcıl tək ədəddirsə, nə olacaq? 4-ə də bölünmüş olacaq ki, yəni bunu da bilməyimiz lazımdır. Əslində burada da yəni bu cürdə tapa bilərdik. Əlbəttə yəni müxtəlif şəkillərdə tapmaq olar. Burada da 3 ardıcıl cüt ədədin cəmi nədir? 3 ardıcıl cüt ədədin cəmi 6-ya da bölünür. 6-ya bölünmə əlamətləri də odur ki, eyni zamanda 3-ə və 2-yə bölünən ədədlər 6-ya da bölünmüş olur ki, əgər ki 3-ə bölünən cüt ədəddirsə, deməli bu 6-ya bölünmüş olacaq və bu ədədlər nədir? Cüt ədədlərin 3 ardıcıl cüt ədədin cəmi hesablanmış olar. İndi 187 yazıcı neçəsi 2 ardıcıl cüt ədədin cəmi ola bilər deyir. Buna tərsi olaraq baxmış olsaq, yəni əgər ki bu ədədlər 4-ə bölünürsə, deməli bu nədir? 4-ə bölünsə ardıcıl 2 ardıcıl cüt ədədin cəmi deyil. Yəni, tək ədədin cəmidir. O səbəbdən də deyirik ki, görək ki, hansılar 4-ə bölünür. 4-ə bölünənlər ola bilər, bilməz, yəni ola bilməz olacaq. 142 nədir? Neçədir? 4-ə bölünmür, deməli, ola bilər bir dənəsi. Yəni, altından xətt çəkək, məlum olsun. 244 bölünür, deməli bu tək ədədindir. 248 bölünür, bu da tək ədədindir. 420 bölünür, bu da tək ədədindir. 582 bölünmür, bu ola bilər. 580 bölünür, ola bilməz. 360 bölünür, ola bilməz. Cəmi 2 dənəsi cavabda B variantında verdim. Yəni ki, əgər 4-ə bölünürsə, deməli bu cüt ədədin 2 cüt ardıcıl cüt ədədin cəmi deyil. Bölünmürsə 4-ə, deməli bu 2 ardıcıl cüt ədədin cəmi ola bilər. 188 yazısı neçəsi 3 ardıcıl cüt ədədin cəmi ola bilməz? 3 ardıcıl cüt ədədin cəmi ola bilməməsi üçün nə olmalıdır? Bu 6-ya bölünməməlidir. Əgər bölünürsə bu 3 ardıcıl cüt ədədin cəmidir. Yəni ki, belə deyək də, əgər ki həm 3-ə həm 2-yə bölünürsə, deməli bu nədir? 3 ardıcıl cüt ədədin cəmi olmuş olacaq. 142 2-yə bölünür, amma 3-ə bölünmür. Deməli, nə olacaq? Bu 3 ardıcıl cəmi ola bilməz. Bir dənəsi neçəsi deyir ola bilməz. Biri ola bilməz 100%. 244, əlbəttə ki, 244 2-yə bölünür, amma 3-ə bölünmür. Bu da ola bilməz. 248 nə olacaq? Bu da 248 bölünmür. Bu da bölünmədiyinə görə bu da ola bilməz. Yəni ardıcıl cüt ədədlərin cəmi ola bilməz. 420 ola bilər. 582
582 ola bilər. 580 ola bilməz. 360 ola bilər. Və neçəsi ola bilməz idi? 4-ü ola bilməz cavabda D variantında verilmişdir. Şey, aşağı növbəti çalışma 189-da yazır ki, neçəsi 5 ardıcıl cüt ədədin cəmi ola bilməz. Bildirim ki, 5 ardıcıl cüt ədədin cəmi həm 5-ə, həm də 10-a bölünür. Eyni zamanda 10-a bölünür. Yəni ki, 5 ardıcıl cüt ədədin cəmi nə olmalıdır? 0-la qurtarmış olmalıdır. Ola bilməzlər nədir? 0-la qurtarmayanlardır. 1-i ola bilməz, 2-si ola bilməz, 3-i ola bilməz, 4-ü ola bilməz. Və cavab da D variantında verilmişdir. Davam edirik. Növbəti çalışma 190. 190-da yazır ki, 777 vurulsun, 888 vurulsun, 999 hasilinin 4-ə bölünməsindən alınan qalıq neçədir? Əgər ki, ədədlərin hasilinin hər hansı A ədədinə bölünməsi zamanı alınan qalığı tapmaq lazımdırsa, əgər vuruqlardan ən azı biri A ədədinə qalıqsız bölünürsə, bu ədədlərin hasili də A ədədinə qalıqsız bölünmüş olacaq. Burada da 777, 888 və 999 arasında, yəni bu ədədlərdən 888 4-ə qalıqsız bölünür. Deməli, bunların hasili də qalıqsız bölünəcək və qalıq qalmır. Cavab Y variantı olacaq. 191-də yazır ki, 777 vurulsun, 888 vurulsun, 999 hasilinin 5-ə bölünməsindən alınan qalıq neçədir? Baxırıq ki, nə 777, nə 888, nə 999 5-ə bölünmür. Deməli, bunların hasili də 5-ə qalıqlı bölünəcək və qalıq neçə qalacaq bunu tapmaq üçün qaydanı xatırlayırıq. Ədədlərin hər biri A ədədinə qalıqlı bölünürsə, vuruqların hər biri A ədədinə qalıqlı bölünürsə, bu ədədlərin hasili də A ədədinə qalıqlı bölünər və alınan qalığı tapmaq üçün hər bir vuruğu ayrı-ayrılıqda A ədədinə bölürük, yəni 5-ə bölürük. Alınan qalıqların hasili 5-dən kiçik olarsa, qalıq həmin qalıqların hasili olacaq. 5-dən böyük, yəni A ədədindən böyük olarsa, bölürük A ədədinə alınan qalıq hasildən alınan qalığa bərabər olacaq. Yəni ki, biz ədədləri ayrı-ayrılıqda 5-ə bölərik, alınan qalığı neyirik, hesablayırıq və 5-ə bölünmə əlamətlərindən biri ki, son rəqəmi 0 və 5 olanlar. Əgər ki, son rəqəmi 0 ilə 5 arasındadırsa, qalıq həmin rəqəm olacaq. Yox, əgər ki, 5-dən böyükdürsə, 5 ilə fərqinə bərabər olacaq. Yəni ki, bunların hər biri 5-dən böyük olduğuna görə, yəni 777-ni 5-ə böləndə 7 ilə 5-in fərqi neçədir? 2 qalıq qalacaq. 8 ilə 5-in fərqi neçədir? 3 qalıq qalacaq. 9 ilə 5-in fərqi neçədir? 4 qalıq qalacaq. Hər biri 5-dən böyükdür. Yəni bunların fərqi qalıq qalmış olacaq 5 ilə. Və bunların hasili neçəyə bərabərdir? 24-ə bərabərdir. Və 24-ü biz 5-ə bölürük. 24 5-dən böyükdür. 4-də bölünür. Bizə qalıq lazımdır. Qalıq 4 qalacaq. Deməli, bu ədədlərin hasilini də 5-ə böldükdə qalıq 4 olacaq ki, cavab da Y variantında. Nə? Qalıq qalır. Yox. Y nədir? Üzrü sayın. D variantında verilmişdir. Növbəti çalışma 192 yazır ki, 7777-8888-9999 cəminin 4-ə bölünməsindən alınan qalıq neçədir? Əlbəttə ki, burada artıq vurma deyil, toplanan. Toplananların hər biri A ədədinə ayrı-ayrıqda bölünür. Alınan qalıqların cəmi əgər ki, A ədədinə qalıqsız bölünürsə, bu ədədlərin cəmi də A ədədinə qalıqsız bölünmüş olacaq və 777-ni 4-ə bölsək, 77-ni 4-ə böləndə biz bir ki, qalıq neçə qalır? 2 qalmış olur. Çünki 76 bölünür, 77 bölünmür. 2 qalır, 888-i bölsək, nə olacaq? 0 qalacaq. 99-u bölsək, qalıq 3 qalacaq və bunların cəmi neçə eləyir? 7 eləmiş olacaq ki, 7-ni də 4-ə böləndə qalıq 3 qalır ki, cavab C variantı. Deməli, bu ədədlərin cəmini 4-ə böldükdə qalıqda 3 qalmış olacaq. O, 193. 193 deyək ki, 13 vurulsun, 22 vurulsun, 15 vurulsun, 34 vurulsun. 18 hasilinin 17-ə bölünməsindən alınan qalıq neçədir? Baxırıq ki, 13
17'ye bölünmür. 22 bölünmür. Yani şimdi bize lazım ki bunlardan biri en azından ne olsun 17'ye qalıqsız bölünsün ki, görə qalıq qalmasın. 34 17'ye bölünür bəli 2 dəfə. Deməli bu ədədlərin hasilini də 17'ye bölsək qalıq qalmaz cavabda Y variantı olacaq. Bu qədər. Növbəti video izahlarda görüşənə qədər hələlik çox sağ olun.